Hər vaxtınız xeyir olsun. İstərli izləyicilər, Diqqət Mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Azərbaycanın ilk süni peykini kosmosa buraxmasından 10 il ötür. Bir ölkənin öz peykinin olması ona hansı üstünlükləri qazandırır? Azərkosmosun sədri mavini Dunay Bədirxanovla müzakirə edəcəyik. Hoş gəlmiş Dunay Məm studiyamıza. Dunay Məm, hazırda Azərbaycanın kosmosda neçə peyki var və bunların bir-birindən fərqi və özəllikləri nədən ibarətdir? Hazırda Azərbaycan Respublikasının orbitdə 3 peyki var və bu peyklərimiz Azərkosmos mütəxəssisləri tərəfindən idarə edilir. Peyklər əsas iki funksiya daşıyır. Bu, telekommunikasiya xidmətləri və məsafədən müşahidə, yerin müşahidəsi xidmətləri peykləridir. 2013-cü ildə və 2018-ci ildə bizim Azerspace 1 və Azerspace 2 telekommunikasiya peyklərimiz orbitə çıxarılmışdı. Bunların əhatə zonası Avropa, Mərkəzi Asiya, Yaxın Şərq və Afrikada telekommunikasiya xidmətləri əsasən televiziya və radio yayımı, həmçinin data xidmətlərinin göstərilməsindən ibarətdir. Bundan başqa, bizim həmçinin orbitdə yerin müşahidəsi peykimiz, AzerSky peyki var. 2014-cü ildə orbitə çıxarıldı və bütün yer səthinin təsvirlərini almaq imkanına malikdir. Ayırd etməsi 1,5 metrdir və buraxıldığı zaman 2013-cü ildə bu kifayət qədər yüksək ayırd etmə hesab edilirdi. Duray Məm, bir ölkənin özünün kosmosda peykin olması ona hansı üstünlüklər qazandırır? Yəni, bir ölkənin orbitdə niyə peyk olmalıdır? Peyklərin müxtəlif funksiyaları var və hər hansı bir funksiyaya görə ölkənin özünün peykinin olması ilk növbədə onun suverenliyinin göstəricilərindən biridir. Bugün ümumiyyətlə orbitdə əsasən ən çox istifadə edilən elə peyklər də İlk növbədə telekommunikasiya peykləri, bundan sonra yerin müşahidəsi peykləri və həmçinin navigasiya peykləridir. Və bunlardan artıq Azərbaycan telekommunikasiya və yerin müşahidəsi üzrə tam digər ölkələrdən asılı olmadan xidmətlər göstərə bilir. Bunun vacibliyi ilk növbədə informasiya təhlükəsizliyi ilə bağlıdır. Həm yerin məsafədən müşahidəsində, həm də telekommunikasiyada. Belə ki, müşahidə peykləri bizə çox qısa bir müddətdə həm ölkənin, həm yaxın ərazilərin, həm də bütün dünyanın istənilən yerindən ən obyektiv məlumatları əldə etməyə imkan verir. Bu məlumatlar da sonradan bizim iqtisadiyyatımızın bir çox sahələrində kənd təsərrüfatı, ekologiya, təbii resursların monitoringi, müdafiə və digər məqsədlər üçün istifadə edilir. Və peykimizin özümüzün olması isə bu məlumatları ən operativ şəkildə, çox qısa bir zamanda təsvirləri əldə etməyimizə imkan verməkdir. Telekommunikasiya peykləri isə ilk növbədə ölkənin yerli televiziya və radio kanallarının peykin əhatə zonasında, əsasən də Orta Asiya və Avropada digər ölkələrdən asılı olmadan yayımlanmasına imkan yaradır. Bildiyiniz kimi, bütün yerüstü rabitə növləri çox vacibdir. Amma onlar həmçinin müəyyən bir fövqəladə vəziyyətlərdə kəsilə də bilər. Amma telekommunikasiya peykləri üzərinə xidmət çox qısa bir zamanda bərpa oluna bilər. Yəni, hər hansı bir hadisə baş verdikdə, biz həmin yerə peyk terminalı gətirməklə qısa zamanda biz orada rabitəni bərpa edə bilərik. Yəni, Azərbaycanın informasiya təhlükəsizliyinin təmin olunmasında ən əsas göstəricilərindən biri öz peyklərinin olmasıdır. Bəs başqa ölkələrin Azərbaycanın peyklərindən istifadə göstəriciləri necədir? Bildiyiniz kimi, peyklərimizin buraxılmasında əsas məqsədlərdən də biri sözsüz ki, iqtisadi səmərə olmuşdur və buna görə də biz elə telekommunikasiya peyklərini planlayarkən onların Azərbaycanda güclü siqnalını təmin etməklə yanaşı, həmçinin bizim yaxın regionlarda, həmçinin öz əhatə dairəsində
güclü siqnal olmasını təmin edə bilmişik. Bu da bizim rəqabətə davamlı belə müəyyən xidmətlər verməyimizə imkan yaratmışdır. Bugün göstəricilər belədir ki, peak xidmətləri bazarında artıq 10 il olmamıza baxmayaraq kifayət qədər uğurlu bir xidmətlər verə bilirik. Dünya bazarına eksport edə bilirik öz xidmətlərimizi və belə də xidmətlərimizin 90%-ni sırf biz xarici ölkələrdə reallaşdırırıq. Bunlar 42 dövlətdə xidmətin verilməsidir və korporativ və dövlət qurumu olan müştərilərimizin sayı 200-dən çoxdur. O cümlədən 200-dən çox televiziya və radio kanalları 5 dildə bugün Azerspace peykləri üzərindən yayımlanır. Qeyd etdiniz ki, Azərbaycanın öz peykini kosmosa buraxmağında məqsədi həm də iqtisadi səmərə əldə etməsiydi. Nə qədər iqtisadi səmərə verib ölkəmizə? Azerspace bir peyki ümumiyyətlə Azerspace 2 peykinə buraxılmamışdan hələ öncə də artıq ilk buraxıldığı ildən öz iqtisadi bəhrəsini verməyə başladı. Belə ki, hələ peyk orbita çıxarılmamışdan qabaq, artıq peykin 40% tutumlarını biz eksport etmişdik və oradan hər il gəlirlər əldə edilirdi. Həmçinin Azerspace 2 peykinin də orbita çıxarılması dayanıqlılıq baxımından və beynəlxalq bazarda ciddilik baxımından Azerkosmosun pozisiyalarını bir qədər də gücləndirdi və davamlı xidmət göstərən bir partnyor kimi artıq daha ciddi müştərilərlə biz işləməyə başladıq. Ümumilikdə peyk xidmətlərindən bu illər ərzində 310 milyon ABŞ dollarının artıq gəlir əldə edilmişdir. Turan müəllim, bir qədər öncə də qeyd etdiniz ki, peyklər həm də bir ölkənin təhlükəsizliyi üçün mühümdür. Həm işğal dövründə, həm müharibə dövründə peyklərimiz bizə hansı mühüm məlumatları əldə etməkdə kömək olub? Bildiyiniz kimi, torpaqlarımız işğal altında olduğu müddətdə onu yerindən gedib monitoring etmək bizim öz mütəxəssislərimiz tərəfindən mümkün deyildi. Və məlum səbəblərdən biz oradan məlumatları əldə edə bilmirdik operativ surətdə. Onları qiymətləndirmək çox çətin idi. Amma artıq öz peykimiz, Azerskay müşahidə peyki əldə edildikdən sonra qarşımıza qoyduğumuz məqsədlərdən biri də elə həmin torpaqların monitoringi oldu. Və hələ işğalda olduğu müddətdə biz orada işğalçı dövlətin vurduğu ziyanı qiymətləndirmək üçün monitorinqlər apardıq. 2018-ci ildən başlayaraq artıq analizlər apardıq. Həm iqtisadiyyatımıza, həm bizim mədəni abidələrimizə, təbii resurslarımıza, meşə, otlaq resurslarımıza vurulan ziyan və həmin torpaqlarda qanunsuz tikillərlə bağlı məlumatlar əldə edə bildik. Və ən əsası odur ki, o məlumatlar peyk üzərindən əldə olunduğundan kifayət qədər obyektiv sayılır və bu surətdə onları artıq BMT vasitəsilə bütün beynəlxalq ictimaiyyətə çatdırmaq mümkün oldu. Bəs müharibə dövründə necə idi vəziyyət? Sözsüz ki, müharibə dövründə də torpaqlarımızın azad olunmasında əlbəttə əsas xidmət Azərbaycan zabiti və Azərbaycan əskərinə məxsusdur. Sözsüz ki, müasir dövrdə və hər yerdə adlandırıldığı kimi 21-ci əsrin müharibəsində texnologiyalarında böyük rol vardır. Öz peyklərimizin olması bizə həmin texnologiyalara çox çevik müraciət etməyə imkan verirdi və biz operativ olaraq peyk təsvirləri vasitəsilə həmin ərazilərə, döyüşlər gedən ərazilərə monitoring aparır, oradan mütəmadi məlumatlar əldə edir. Hətta dəfələrlə orada baş verəcək hansısa bir təxribatların qarşısını alınmasında da bu təsvirlər rol oynamışdır. Hazırda bilirik ki, işğaldan azad olunmuş ərazilərdə böyük bərpa quruculuq işləri gedir. Peyklərimizin müşahidə məlumatları bu işlərin aparılmasında hansı köməkliyi göstərir? 2015-ci ildən başlayaraq biz artıq Azerskay vasitəsilə peyk təsvirləri əldə etdikdə, biz Azərbaycanda bu sahədə daha
geniş xidmətlərin verilməsi və Azərbaycan ərazisində müxtəlif məqsədlər üçün monitorinqlərin aparılması və planlaşdırılmanın aparılması üçün dövlət qurumları ilə bir iş prinsipləri yaratdıq. Bunlardan ən mühümlərindən biri də, məsələn, 2019-2022-ci illərdə olan icra edilən dövlət proqramı olmuşdur ki, bu da beynəlxalq təcrübənin bir göstəricisi idi ki, bu təsvirlərdən istifadə dövlət qurumları bir-birinlə koordinasiyalı şəkildə aparıldıqda daha effektiv olur. Və bunun əsasında da Azərbaycanda ancaq peyklərin idarə edilməsi deyil, həmçinin peyk təsvirlərinin istifadə edilməsi həm Azərkosmosda, həm də digər dövlət qurumlarında daha da inkişaf etdi. Və artıq peyk təsvirləri müasir iqtisadiyyatımızda mütləq məlumat mənbələrindən birinə çevrildi. Sözsüz ki, işğaldan azad edilən torpaqlarımızın da həmin bu iqtisadiyyata inteqrasiya edilməsi üçün eyni formada peyk təsvirlərinin təmin edilməsi baş tutdu. Və bu həmçinin bizə həmin torpaqlarda iqtisadi potensialın təyin edilməsində də kömək etdi. Sözsüz ki, bura bizim ilk növbədə həmin ərazilərdə meşə otlaq resurslarının bitki örtüyünün qiymətləndirilməsi, xəritələndirilməsi, su resurslarının, suvarma resurslarının təyin olunması monitoringi və bunun nəticəsində aqroparklar və digər kənd təsərrüfatı obyektləri üçün potensial yerlərin təyin edilməsi və artıq icra edildikdən sonra onların mütəmadi olaraq monitoringi, bundan başqa digər təsərrüfat növləri, arıçılıq, üzümçülük, balıqçılıq kimi təsərrüfatlar üçün potensial ərazilər və həmçinin bu torpaqların, bu ərazilərimizin turizm potensialı, sözsüz ki, bildiyiniz kimi turizm olaraq çox böyük əhəmiyyət kəsb edir həmin torpaqlar. Orada müəyyən piyada marşrutların təyin edilməsi və həmçinin əlbəttə ən vacib olan məsələlərdən biri də oradakı təbii ehtiyatlara, təbii resurslara nəzarət, ekologiya nəzarət və dağ mədən işlərinə nəzarət olmuşdur. Dolayısıyla biz bilirik ki, işğal zamanı ərazilərimiz həm də ciddi ekoloji terrora məruz qalırdı. Həmin faktların üzə çıxarılmasında peyklərimiz hansı rol oynayıb? Bəli, işğaldan olan zaman torpaqlarımızda təbii resursların da sözsüz ki, istifadəsi, o cümlədən dağ mədən işlərinin görülməsi və bizim meşə resurslarımıza dəyən ziyanla bağlı qiymətləndirmələr aparılmışdı, monitorinqlər və müvafiq bizim beynəlxalq ictimaiyyətə verdiyimiz hesabatda da hamısı barədə biz məlumat paylaşmışdıq. Duray müəllim, ermənilərin Qarabağda ekoloji terroru müharibədən sonra da davam etdi. Yeraltı sərvətlərimiz qanunsuz istismara məruz qaldı. Elə hazırda Laçın-Xankəndi yolunda keçirilən aksiyanın da məqsədi bu ekoloji terrora son qoyulmasıdır. Həm bu qanunsuzluqların, həm də Laçın yolundan qanunsuz istifadənin üzə çıxarılması istiqamətində hansı işlər həyata keçirilib peyklər vasitəsilə? Yəni, hansı qanunsuzluqlar aşkarlanıb? Sözsüz ki, peyk təsvirləri vasitəsilə biz kifayət qədər geniş məlumatlar əldə edirik və bu məlumatları biz müvafiq olaraq hazırki dövrdə bizim müxtəlif qurumlarımıza ötürürük. Artıq həmin ərazilərdə bizim monitoring vasitələrimiz daha da güclənmişdir və işğaldan azad edildikdən sonra artıq həmin qurumların nümayəndələri orada artıq yerində analizlər aparırlar. Bu da həmin peyk vasitəsilə monitorinqlərin belə deyək də, icrasına daha da yaxşı şərait yaradır və həmin qurumlar tərəfindən artıq bu peyk təsvirlərlə birlikdə bu məlumatlar daha dəqiqliklə verilə bilir. Və əlbəttə, bundan sonra da biz bütün qurumların həmin peyk təsvirləri üzərindən ehtiyaclarını
ödəmək üçün monitoringləri davam etdirəcək. Duran bəy, bilirsiniz ki, bir neçə gündür Türkiyədə güclü zəlzələ baş verdiyi üçün dağıntılar altında insanlar qalıb, həlak olanların sayı çoxalır və bu mənada gündəm olduğu üçün mən soruşmaq istəyirəm. Peyklər təbii fəlakətlər zamanı, xüsusilə zəlzələlər zamanı, o deyək ki, dağıntıların altından insanların çıxarılmasında mı və yaxud digər işlərdə mi, hər hansı bir rola malik olurlar mı? Ümumiyyətlə, peyklərin istifadəsi bugün çox genişdir. O cümlədən fövqəladə hallarda da burada ikili istifadədən söhbət gedir. İlk növbədə sözsüz ki, həmin ərazilərdə mütəmadi olaraq məlumatlıq olması üçün pek telekommunikasiyasından istifadə edilir. Belə ki, zəlzələk və ya su basma kimi hallarda yerli telekommunikasiya kanalları sıradan çıxa bilər. Digər istifadə isə sözsüz ki, pek təsvirlərinin istifadəsidir. Ötən illərdə də biz öz peklərimiz vasitəsilə, xüsusilə meşə yanğınları olan zamanı, yanğının sahələri hansı istiqamətdə yayılması üzrə məlumatları müvafiq qurumlara ötürmüşük və düşünürəm bu çox faydalı olmuşdur. Həmçinin illər öncə Xəzər dənizində olan neft platformasında olan yanğınla bağlı da xarici mediada səhv məlumatlar yayılmışdı ki, burada ekoloji ziyan dəyib və s. kimi məsələlər. Biz də sırf belə deyək, çox obyektiv formada pek təsvirləri vasitəsilə tam dəqiq elmi cəhətdən sübut olunmuş formada deməli, ortaya məlumat çıxartdıq ki, bütün bu verilən məlumatlar əsassızdır və orada ekologiyaya heç bir əlavə ziyan dəyməmişdir. Düşünürəm, növbəti həmçinin pek təsvirlərinin istifadəsi dağıntıların qiymətləndirilməsində yer alacaqdır. Belə ki, bütün belə hadisələr zamanı qısa formada, qısa bir zaman müddətində vurulan ziyanın dəyərləndirilməsi ilə bağlı müəyyən bir rəqəmləri verməyə ehtiyac yaranır və bu zaman da yardıma pek təsvirləri gəlir. Və bu da gələcəkdə həmçinin sığortalanma hadisələri zamanı istifadə edilir. Duran bəy, proqramımızın əvvəlində qeyd etdiniz ki, Azərbaycan peyklərindən xarici ölkələrdə istifadə edir. Bu istifadənin səmərəliliyinin artırılması üçün hansı işlər həyata keçirilir? Bugün peyklərin istifadəsi, belə deyək, dünyada kosmik sahədə əldə olunan gəlirlərin bir hissəsidir. Daha az hissəsi peyklərin buraxılması ilə bağlı, daha böyük hissəsi xidmətlərin verilməsi ilə bağlıdır. Amma xidmətlərin verilməsində də ən böyük hissəni əlavə dəyər xidmətləri tutur. Bu nədən ibarətdir? Yəni, peyklərin birbaşa verdiyi xidmətlər var. Yəni, telekommunikasiya kanalı və həmçinin peykdən gələn xam təsvirlər. Amma artıq bunları üzərinə əlavə xidmətlər biz əlavə etdikdə, və müştəriyə daha əlçatan rahat xidmətə çevrildikdə bunlar daha çox gəlir əldə etmək kömək edir. Son illər Azərkosmos belə xidmətləri də verməyə başlamışdır. İlk növbədə adını çəkmək istədiyim bu Azkonnexus xidmətidir. Belə ki, biz şirkət və qurumlara PEK üzərindən data xidmətləri təqdim edirik. Bu əlavə dəyər xidmətidir. Həmçinin biz həm regionda, həm də dünyada teleportlarla əməkdaşlıq edirik. Bu teleportlar artıq bir televiziya radio kanalı deyil, müəyyən bir ölkənin və regionun bir çox televiziya kanallarını bir yerə yığır və artıq bir kanal üzərindən PEK-ə yayımlayır. Məhz bunun nəticəsidir ki, biz ötən il ərzində, məsəl üçün, ən çox izlənilən dünya futbol üzrə dünya kubokunun məsəl üçün Afrikada yayımı sırf Azerspace Peki üzərindən olmuşdur. Maraqlıdır qeyd etmək ki, Afrikada artıq Peki ölkəsi deyiləndə, kosmik ölkə deyiləndə ilk birinci fikrə Azərbaycan gəlir, Azerspace Peki gəlir. Həmçinin digər çox vacib belə deyək, hadisələr, idman oyunları, siyasi hadisələr, seçkilər və s.
bugün Azerspace P2 üzerinden yayımlanır. Və bu da əlbəttə ki, əlavə olaraq iqtisadi səmərə gətirir. Duran əm, proqram boyu siz peyklərimizin önəmindən danışdınız, amma o peyklərin qorunması da önəmlidir. Ona nəzarət necə həyata keçirilir? Peyklərin idarə edilməsi bizdə bu sahə üzrə hər tərəfdə, hər istiqamətdə bilikləri artırıldı. Əvvəllər Azərbaycanda olmayan ixtisaslar yarandı. Peyk mühəndisi, peyk operatoru, kosmos üzrə hüquqşünas, kosmos üzrə maliyyəçi. Və bunların arasında həmçinin peyklərin cyber təhlükəsizliyi, kiber təhlükəsizliyi və həmçinin peyklərin fiziki təhlükəsizliyi və peyklərin radio təhlükəsizliyi də məsələləri ortaya çıxdı. Peyklərin qorunması da biz bütün istiqamətlərdə həyata keçiririk. İlk növbədə burada ən vacib məqam peyklərin kosmik tullantılara qarşı davamlılığıdır. Bu da biz daimi olaraq peyklərin trayektoriyalarını və həmin kosmik tullantıların trayektoriyalarına nəzarət edirik. Həm yerli nəzarəti həyata keçiririk, həm beynəlxalq qurumlarla bundan bağlı işləyirik və tələb olunduqda bir neçə dəfə artıq olub ki, peykimizin lazım olanda trayektoriyasını dəyişək. Bildiyiniz kimi, bugün kosmik tullantılar çox aktual məsələlərdən biridir və onların monitoringi inkişaf etdikcə, əvvəllər deyilirdisə ki, kosmosda 20 min tullantı var, artıq indi 100 mindən danışılır. Həmçinin burada radio interferensiya halları baş tutarsa, Azərkosmosun öz peyklərimiz üçün verdiyi xidmətlərdən biri də həmin radio interferensiya mənbələrinin aşkar olunmasıdır ki, bütün AHT zonasında hard olmasından asılı olmayaraq, əgər peyklərimizə qanunsuz bir müdaxilə olarsa, biz bunu yerini təyin edə bilərik. Və əlbəttə, texnologiyalar inkişaf etdikcə, bizdə də olan ən vacib məsələlərdən biri də bizim kadrlarımızın inkişaf etdirilməsidir və bunun da üzərində biz çalışırıq. Kadrların inkişaf etdirilməsi məsələsi son illərdə bizdə artıq bütün Azərbaycanda peyk sahəsinin inkişaf etdirilməsinin aktuallığını bir daha sübut etdi. Biz illərdir Azərbaycanda maarifləndirmə üzrə müxtəlif layihələr həyata keçiririk. Bunlar Kansat Peyk modeli yarışmasıdır, artıq hər il keçirilir və ümumilikdə 500-dən çox tələbə artıq burada iştirak edir. Bu ildə bu davam etdirilir. Ümumiyyətlə, bu sahədə ən böyük uğurlardan biri düşünürəm ki, cari ildə Azərbaycanda keçiriləcək Beynəlxalq Astronomika Kongresidir. Sözsüz ki, burada gənclərin maarifləndirilməsi və kosmosa marağının artırılması ilə bərabər, həmçinin peyk texnologiyalarının, daha müasir texnologiyalarının, rəqəmsal texnologiyalarının ölkəyə gətirilməsi və bu sahədə beynəlxalq qurumlar və təşkilatlarla partnyorluq, əməkdaşlığın inkişaf etdirilməsi ilə bağlıdır. Həmçinin əlbəttə ki, biz artıq uğurlu olaraq beynəlxalq tədbirlər ölkədə illərdir keçirilir və bu da bizim ölkəmizin dünyada beynəlxalq arenada imicinin möhkəmləndirilməsinə gətirir və bu kongresdə də biz bu istiqamətdə də çalışacağıq ki, belə indiyə kimi keçirilən ən gözəl kongreslərdən birini. Dunay bəy, sizdən çox qısa cavab istəyəcəm. İnternetin sürəti ilə bağlı, mən bilirəm ki, tamaşaçılara maraqlı olan suallardan biri də budur. Peyklərimiz daha keyfiyyətli internetə çıxışı təmin edə bilərmi? Peyklər vasitəsilə internetin təmin edilməsi son istifadəçiyə, bu daha çox son illərin trendidir. Azerspace 2013-2018-ci ildə buraxılan zaman əsas məqsəd korporativ müştərilərə internetin verilməsi idi. Sözsüz ki, burada izləyicilərimizi daha çox maraqlandıran sırf belə deyək də, hər bir fərdi internetə, evlərə internetin verilməsi ilə bağlıdır. Bunun inkişaf etdirilməsi üçün müasir texnologiyalar, müasir şəbəkələr dünyada artıq yaranmağa başlayıbdır. Biz də bu istiqamətdə araşdırmalarımızı, əməkdaşlıqlarımızı gücləndirərək gələcəkdə əgər bu səmərəli olarsa, əlbəttə bunun ölkədə də tədbiqinə çalışacaq. Təşəkkür edirəm sizə Dunay müəllim və fəaliyyətinizdə uğurlar arzulayıram. İstərək tamaşaçılar, Diqqət Mərkəzinin qonağı Azərkosmosun sədri müavini Dunay Bədirxanov idi. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.